Gürcistan İqtisadiyyat ve Davamlı İnkişaf Naziri Levan Davetaşvili ITV Xəbər eksklusiv müsahibə verib. Nazir Bakı-Tbilisi-Qars dəmiryolu xəttinin modernizasiya işlerinden danışıb. Onu da bildirib ki, xətt gələn il tam miqyaslı fəaliyyətə başlayacaq. Orta dəhlizin əsas komponentlərini olan Bakı-Tbilisi-Qars dəmiryolu xəttinin modernizasiya işleri yekunlaşmaq üzrədir. Gürcistan hökumətinin məlumatına görə, layihə üzrə işlerin tamamlanmasından sonra Gürcistan dəmir yollarının illik ötürücülük qabiliyyəti 2 dəfə artaraq 48 milyon tona çatacaq. Gürcistan Başnazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf Naziri Levan Davidaşvili ITV Xəbərə müsahibəsində bildirib ki, Bakı-Tbilisi-Qars layihəsi üzrə işlerin 90% yekunlaşıb və gələn il tam miqyaslı fəaliyyətə başlayacaq. Biz Bakı-Tbilisi-Qars yeni dəmir yolu xəttində bütün işlerin demək olar ki 90%-ni tamamlamışıq. Azərbaycanla nəqliyyat sektorunda da son dərəcə yaxşı əməkdaşlığımız var. Ona görə də biz hazırda tikinti fəaliyyətlərinə tam fokuslanmağa qərar vermişik. İşlər sürətlə gedir, irəliləyiş var. Layihənin tezliklə tamamlanacağına ümid edirəm. Hazırda bütün aidiyyatı tərəflərlə tam koordinasiyalı şəkildə işləyirik. İşləri gələn ilin əvvəlində tamamlamağı nəzərdə tuturuq. Bundan sonra Bakı-Tbilisi-Qars tam funksional dəmir yolu xətti olacaq. Nazir Transxəzər Nəqliyyat Dəhlizinin ayrılmaz hissəsi olan bu yolla gələn ildən Cənub-Şərqi Asiyadan vacib yükləri qəbul edə, qərb ölkələrinə nəql edə, eləcə də əksinə hərəkəti təmin edə biləcəklərinə ümidini ifadə edib. Həmçinin orta dəhlizlə beynəlxalq avtomobil daşımalarının inkişaf etdirilməsinin də Gürcüstanla Azərbaycan arasındakı iqtisadi əməkdaşlığın prioritet istiqamətlərindən biri olduğu vurğulanıb. Bildirilib ki, iki ölkənin ərazisindən keçən avtomobil daşımalarına sərf edilən vaxtın minimuma endirilməsi, həmçinin xidmət keyfiyyətinin yaxşılaşdırılması məqsədilə Azərbaycan-Gürcüstan sərhədində İpək yolu adlı yeni gömrük keçid məntəqəsi istifadəyə veriləcək. Azərbaycan və Gürcüstan ayrılmazdır. Birlikdə mal və xidmətlərin ən sadə nəql imkanlarına malik olmalıyıq. Prosedurları sadələşdirməliyik. Ona görə də malların tranziti və kommunikasiya baxımından bu son dərəcə səmərəli platformanı tikirik. Həmçinin gömrük xidmətləri də çox vacibdir. Bu, Gürcüstan və Azərbaycan arasında ticarət dəhlizlərinə daha bir töhfə olacaq. Gürcüstan beynəlxalq yük daşımalarda regional haba çevrilmək niyyətindədir. Bu məqsədlə şərq-qərb eləcə də şimal-cənub istiqamətində avtomobil yollarının təkmilləşdirilməsinə əhəmiyyətli miqdarda sərmayə yönəldilir. Səid Babazadə, Rəhim Talıbov, İctimai Televiziyanın Gürcüstan bürosu.